Selahattin, Esselamu Aleykum. Ve Aleykum Esselam. Necəsən? Elhamdülillah, yaxşıyam. Ölçüm Allah. Yıxılmışsın, neymişsən? Selahattin, sənin bir tane sualım var. Ya, bax, sən indi bax, aeroportdasan, özün də gedirsən başqa bir ölkələrə. Bir neçədən ölkədə olacaqsan da, inşallah. Sən də zahiri görünüşsə, Azərbaycanlılara oxşamırsan da. Bəs hardan biləcəklər ki, sən Azərbaycanlısan? Mən həmişə bu papağı giyəcəm, harasa gedəndə də. Elə bayırdə eləmişə bu papağı olacağım. Onlar mənə biləcəklər, mən Azərbaycanlıyam, inşallah biləcəklər. Hə, Allah sənə razı olsun. Baxım, yaraşdı sənə, bir dənə bilə baxın. Yaraşır. Keyif yatır. Qoy izləyicilər də desin, görək sənə bu papaq yaraşır yoxsa yox. Bir dənə mənə bax, bir dənə ciddi o. Yaraşır inşallah.